sevimli örgənişdən maksat üydədim. Üydə bekar oturuğandan görə bir nərsənə örgəniş gərəkliyini düşünmürdüm mən. Şun üçün gəldim. Başta gəgənimizdə korku boğan, korkanmız. Çünki əli nərsələni nişab örgənəmizə gən, kəllə gən, şəb sindirəmizə gən də korku boldu. Mən üçün en qiyin boğan dərs rəqabətçilərin təxilə düşədi. Ləkin, grup mentorumuz Gülxaya Babacanovanın yardımı bilən, həm mən nərsəni ipinlə, innəsinəcə örgətgəni bilən, alıq getdik də olayım şu nərsəni, örgənib getdik də şu nərsəni. Mənimcə şu kamera qəsiyon kət işləni öz əvvələn yaqdırqanman gəlgənimizdən ki, şu nərsələni örgənib durub, kamera qəsiyon kət işləni, rəsmə düşürüşləni örgəndik. Başda işini, oradan başlaşını bilmindirmədim. Bir danışlar qalıb, proyekt gəldi, alıb, hazır işə tutdurma, şurada okşda, cəmaqdaşla bilən məsləhətləşkən halda. Yəni, yürütüb başladım. 3 aylık bölümde şu targeting, marketingden az buna. Ki mobilografya. Google Ads'da, ki Ads Manager, Facebook'da, Instagram'da reklam ad işlerini, target ad işlerini örgendik. Mən özüm üy bekəsimə, bir fərzəndinə, anasımə, üydə gələrimizinə, şu atanamızinə, kollak atlağalları bilən şöylərə gəlib, okup yürübimiz hazır. En mühümü birinci qadamı taşabalış. Az önce birinci kadamı taşadım da bölümü. 3 ay dara birden ötüp gitgenim oldu ama bilingeni yok umuma. Dara birden okuştu bir kutumuz. Bize akşam yine gelip hele örgen adı onun bu tutmadı. 3 ay vakti ötüp gitgenim özüm ben bilmeyin kaldım doğrusu bir de oku. İndi video montajını okuş niyetim var. Grafik dizayn okuş niyetim var.